22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Rusiya hakimiyyəti Telegramın qurucusu Pavel Durovun həbsinə qeyri-adi qəzəblə reaksiya verdi. Çünki Moskva üçün bu messenger sadəcə bir proqram deyil. Rusiya hərbçiləri və casusları cəbhədə rabitə, eləcə də artilleriya rəhbərliyi, hərəkətlərin koordinasiyası və kəşfiyyat məlumatlarının toplanması üçün ondan asılıdır. Publika az xəbər verir ki, bu barədə The Wall Street Journal yazır. Rusiya parlamentinin müşaviri və hərbi sənayenin keçmiş yüksək rütbəli rəhbəri Aleksey Rogozin bildirib. Bir çox insanlar zarafat edir ki, Pavel Durovun həbsi əslində Rusiya Silahlı Qüvvələrinin əsas siqnalçısının həbsidir. Nəşr qeyd edib ki, Rusiyanın Ukraynaya tam miqyaslı hücumunun başlanması ilə Rusiya və Ukrayna hərbçiləri kommersiya platformalarından istifadə etməyə başlayıblar. Ukrayna müdafiəçiləri Signal və ya Discord kimi qərb provayderlərindən istifadə etdikləri halda Ruslar Telegramı seçiblər. Çünki o, Moskva ilə yaxşı münasibətləri olan Birləşmiş Ərəb Əmirliklərində yerləşir. Rus əsgərlərinin fikrincə, bu proqram qərbin kəşfiyyat siqnallarına qarşı daha immunitetlidir. Rogozin Telegramda yazıb, bu nə qədər çılğın səslənsə də, kəşfiyyat məlumatlarının ötürülməsi, artilleriya rəhbərliyi, dron kanallarının yayımı və bir çox başqa şeylər indi çox vaxt Telegram vasitəsilə həyata keçirilir. The Wall Street Journal vurğulayıb ki, Ruslar Telegrama ya mobil şəbəkələr, ya da əvvəlcə yalnız Ukrayna qoşunları tərəfindən istifadə edilən Starlink PEG terminalları vasitəsilə daxil ola bilirlər. Lakin indi onu Ukraynanın işğal olunmuş ərazilərindəki Rusiya bölmələrində də görmək mümkündür. Bundan əlavə ruslara pilotsuz uçuş aparatları, gecə görmə nişangahları, nəqliyyat vasitələri və digər yardımları təmin edən rus könüllüləri demək olar ki, yalnız Telegramdan istifadə edirlər. Nəşr yazır ki, proqram həm də Rusiya Müdafiə Nazirliyi ilə sıx əməkdaşlıq edən rus təbliğatçıları üçün gəlirli platformaya çevrilib. Durovun saxlanılması üzlüyündə Rusiyada belə rezonansa səbəb olmazdı. O, faktik olaraq bu müharibənin əsas xəbərçisi gizli hərbi şəbəkəyə alternativdir deyə Rusiya Dövlət Televiziyasının müxbiri və Moskva Şəhər Şurasının sədr müavini Andrey Medvedev qeyd edib. Eyni zamanda Pazovnoy Asiyetin Telegram kanalını idarə edən rus əskəri Durovun həbsindən sonra təşvişə düşüb. Düşmənlərimiz Telegrama sızarsa işlərimiz bərbad olacaq. Çatlarda şifrələnmiş və şifrələnməmiş çoxlu məlumatlar var. The Wall Street Journal əlavə edib ki, Rusiya hökuməti 2014-cü ildə sahibkarın Rusiyanı tərk etməsi ilə bağlı şəraiti nəzərə alaraq Telegram təsisçisinin Fransada saxlanılmasına gözlənilənlərdən daha çox qəzəblə reaksiya verib. O zaman Durov Rusiya xüsusi xidmət orqanlarının Moskvaya qarşı maydan inqilabı ilə əlaqəli qruplardakı Ukraynalı istifadəçilər haqqında məlumat vermək tələbini yerinə yetirməmək üçün yaratdığı VKontakte sosial şəbəkəsindəki payından imtina etdi. Prezident Viktor Yanukoviçi dəstəklədi deyə materialda xatırladılar. Rusiyanın Xarici Kəşfiyyat Xidmətinin direktoru Sergey Narışkin qeyd edib ki, Durovun Fransa və digər qərb hökumətləri ilə Rusiya Federasiyasına zərər verə biləcək məlumatları paylaşmayacağını gözləyir. Mən həqiqətən ümid edirəm ki, o buna imkan verməyəcək. Bununla belə yüksək rütbəli qərb rəsmisi Durovun Fransa hökuməti ilə əməkdaşlıq edəcəyi təqdirdə Rusiyanın təhlükəsizliyinə dəyən ziyanın ciddi ola biləcəyini deyib. Bundan əlavə başqa bir qərb ölkəsinin kəşfiyyat rəsmisi Telegramın Ukraynadakı döyüş meydanından əlavə Rusiya kəşfiyyat orqanlarının Avropada təxribat törətməsi üçün vacib olduğunu bildirib. Rusiya hökumətinin buna reaksiya verdiyi həyəcan səviyyəsinə baxsaq, görünür onlar həqiqətən də narahatdılar deyə rəsmi bildirib. Bu cür videoların davamı üçün kanalımıza abunə olmağı unutmayın. Fikir və iradlarınızı rəy bölməsinə yaza bilərsiniz. Sağlıqla qalın.